Salam, hər vaxtınız xeyir. Efirdə CVN TV studiyada isə mən Nübarə Bilqızı sizinləyəm. Yaxın 2 saat ərzində ən maraqlı və yeni xəbərləri ilə sizə çatdıracam. Qeyd edim ki, bugün 28 may 2018-ci il tarixidir və məhz 100 il öncə 1918-ci il tarixində müstəqil Azərbaycan Xalq Cumhuriyyətinin əsası qoyuldu və biz bugün qürurla, böyük coşqu ilə, sevinclə məhz 100 illik tariximizi paylaşırıq, sevincimizi paylaşırıq və bu münasibətlə dəyərli izləyicilərimiz, məhz sizləri də elə təbrik edirik. Bütün CVN komandası adından qürurluyuq, sevincliyi qeyd etdiyim kimi və həmçinin elə Azərbaycan sevgisi ilə doluyuq. Davam edəcəyik bir neçə saniyə sonra elə yeni xəbərlərlə qarşınızda olacaq. Başlanğıc. Bəli, qeyd etdiyim kimi elə xəbərlərə keçid alırıq. Bu saatın ilk xəbərindən başlayacağıq. İş qadınlarından xəbərimiz var sizə. Mövzunu daha ətraflı könül araşdırıb qısa xülasəni isə elə Newsroom-la eşidəcəyik. Hər vaxtın xeyir. Hər vaxtın xeyir olsun, Nübar. Xanım, iş qadınlarından danışacağıq. Bəli, uğurlu qadından danışırıqsa, elə xanımlar onları müzakirə eləməlidir. O zaman xanım elə səndən eşidək. Aha. Bəzi Azərbaycan ailələrində xanımlar daha çox inkişaf edib, nəinki kişilər. Bu fikri Hicran Hüseynova səsləndirib, belə ki o, Ailə Qadın və Uşaq Problemləri üzrə Dövlət Komitəsinin sədridir. Nəyə əsaslanaraq bu fikri səsləndirib, bu haqda daha ətraflı isə könül danışacaq. Bəli, daha ətraflı elə könüldən eşidəcəyik. Mövzu. Könül, xoş gördük. Xoş gördük, Nübar. Və elə, bax, sənin də bugünkü bayramını təbrik edirəm. Biz artıq bugünlə bağlı bizim kiçik görüntülərimizi çəkib paylaşmışıq internetdə. Məhz könüllə elə, cümhuriyyətlə bağlı təbrikimizi etmişik. Buyur, elə ki, sən. Bu da az sonra həmkarım elə Nübarın təqdimatında yayımlanacaq. Amma hazırda isə biz uğurlu qadınlardan danışırıq. Buyur. Deməli, Hicran Hüseynova üzr istəyirəm. Qeyd edib ki, deməli, bəzi Azərbaycan ailələrində qadınlar daha çox uğur qazanıb, nəinki kişilər. Onlar daha çox qabağa gediblər və bu da ailədə bəzən problemlərə gətirib çıxarır. Və qeyd edib ki, son zamanlar biz görürük ki, ailələrdə elə məhz qadınlar daha aktivdilər ki, stat. Qadınlar cəmiyyətdə öz yerini tutmağa çalışır. Hətta elə ailələrdə var ki, xanım daha çox uğur qazanaraq qabağa gedib. Nəinki həyat yoldaşı. Sir deyil ki, bu səbəbdən də bəzən ailədə konfliktlər yaşanır. Amma bu kimi məsələlərə görə ailə dağılmamalıdır. Övladlarınızı nəzərə alaraq digər nümunəvi ailələrdən elə nümunə götürməlisiniz. Statın sonu, bax, bu sözləri Hicran Hüseynova səsləndirib. Media az saytına istinadən. Yəni, deyirəm bunu və qeyd edib ki, həqiqətən də bəzən düz deyir, müşahidələr aparırıq və həqiqətən də elə ailələr var ki, qadın daha çox uğur qazanıb, fərq eləmir sahəsini, hansı sahədə uğur qazanıb, amma belə ailələr var. Nəzərə alsaq ki, daha çox vəzifələrdə kişilərdir, amma qadınlar da çox uğurludurlar ilə götürək bizim vitse-prezidentimizi ilə Mehriban xanım Əliyevanı. Bəli, ümumiyyətlə, qadınlarımız hər zaman çalışqan olublar və tarixə əgər nəzər salsaq, düşünürəm ki, kifayət qədər nümunə göstərə bilərik ki, Quba xanının həyat yoldaşı, məsələn, Tutubikə xanım, bax, daha sonra Xurşudbanu Natəvan var, bütün bu qadınlar tarixdə öz sözlərini demiş qadınlardır, necə deyiblərsə artıq o sözləri, bax, əsrlər dəyişib, amma hələ də biz onlardan danışa bilirik. Tamamilə doğru deyilə götürək. Məsələn, sən Tutubikə dedin, 1776-cı ildə deməli Dərbənd şəhərini idarə etmək məsələn ona tapışırılır. O, deməli, ərinin döyüşdə öldürüldüyü haqqında elə şayələrə inanmayaraq bir neçə il deməli Dərbəndi idarə eləyir, qoruyur və 9 ay düşməni Dərbəndə yaxın gəlməyə. Yaxın buraxmır. Tamamilə doğrudur, buraxmır və 1786-cı ildə vəfat edib. Dərbəndin, deməli, 40-lar qəbristanlığında 8
Guşəli Məqrəbədə dəfn olunub. Dəfn olunub. Tamamilə doğrudur. Və Cəlil Məmmədquluzadənin dahi bizim sənətkarımızın həyat yoldaşı Həmidə Cavanşir də elə həmin qadınlardandır ki, o da bilirsən könül, ümumiyyətlə qadınlar düşünürəm ki, uğurlu olmaqla yanaşı, həmçinin yaradıcı insanların həyat yoldaşları olduqları zaman onların üzərində biraz daha çox məsuliyyət olur. Mən həmişə yaradıcı kişilərin həyat yoldaşlarına onlar qədər dahi kimi baxmışam daha doğrusu. Bir də belə bir məsələ vardı, Nübar. Bəzən olur ki, qadın uğur qazanır, qadın çalışmaq istəyir, cəmiyyətə inteqrasiya edir, amma hardasa həyat yoldaşı onun qarşısını kəsir. Belə hallar da çox olur, özün bilirsən. Amma elə qadınlar var ki, sözünü mülayim şəkildə, ailəsini dağıtmadan sözünü deyə bilir. Elə qadınlar da var ki, bəzən karyerasını üstün tutur və ailəsini dağıdır. Təbii ki, o qadın ağıllıdır ki, həm ailəsini, həm karyerasını ikisini bir arada yürüdə bilsin. Bəli. Və bunu da eləyənlər var. Təbii ki. Elə sən qeyd etdin Həmidə Cavanşırı. Bilirsən ki, o əvvəlcə deməli Şuşada, daha sonra isə doğma ilə Kəhrizli kəndində toxuculuq emalatxanası açmışdı. Ki burada bir çox xanımları, işsizləri cəlb eləyirdi və nəticədə onlar işlə təmin olunmuş olurdu. O yoxsul ailələrdən olan, özünə iş yemək tapa bilməyən qadınları işlə təmin eləyirdi. Ki bu da çox böyük işlər idi. Dövrünün deməli aktiv xanımlarından olub. Bəli. Pedaqoqlardan birini deyək, Azərbaycanın ilk qadın pedaqoqlarından birinin adına çəkək. Mədinə xanım Qiyasbəyli 1918-ci ilin iyun ayında Qazax qəzası xalq məktəbləri inspektoru təyin edilib və elə bu üzr istəyirəm. Görüntülərimizdə biraz bir qədər bəli. Hə. Az sonra bu xanım haqqında danışacağıq. Və deməli həmin Qazaxdan qeyd etdim və Mədinə xanım Qiyasbəylinin adını çəkdim. Elə bağçaları da yaradı, məktəbləri də özün bilirsən ki, savad mütləq şəkildədir. İstər necə deyirlər ki, mütləq ailədə oğlan oxumalıdır, elə qız da oxumalıdır. Mən deyərdim ki, hətta savad qıza daha çox lazımdır, çünki həyatda heç hər kəs sığortalanmayıb, insanın başına hər bir iş gələ bilər. Buna görə də elə qadınlar da mütləq şəkildə ali savadlı olmalıdırlar. Gələcəkdə fərq eləmir, onlar çalışacaqlar ya yox, amma dövlətə, ölkəyə savadlı kadr, savadlı, layiqli övlad vermək üçün onlar mütləq ali savadlı olmalıdırlar. Könül, şərt deyil ki, bax qeyd etdin ki, qadın çalışmalıdır. Dahi Hüseyin Cavid deyirdi ki, mənim ən çox sevdiyim frazalardan biri də həmin o iki kuplet. Orada Dahi Hüseyin Cavid nə deyirdi ki, bəs qadın əgər öyrənərsə, bəşəriyyət, sürüklənən bəşəriyyət qadınla yüksələcək. Bəli, qadınla yüksələcək. Qadın öyrənərsə, gələcək nəsillər də öyrənəcək. Qadın savadlıdırsa, demək ki, onun yetişdirə biləcəyi gənclik, bəli, övlad da elə savadlı olacaq. Ümumiyyətlə, qadın ötürücüdür. Bəli. Yəni, ötürür. Hər şeyi ötürür. Bilirsə, onu mütləq ötürməyə, bu onun genetikasında var. Bəli. Əgər heç bir şey bilmirsə, nəyə ötürə bilər ki? Tamamilə doğrudur. Qadın haradasa bir növ qurucudur. Ailəni qurur, qoruyur, saxlayır. Eyni zamanda qadın tərbiyyəçidir. Bəli. Buna görə də mən düşünürəm ki, onun savadı mütləq olmalıdır. Mütləq olmalıdır. Mütləq olmalıdır. Yəni bir bəzən görürük ki, qızları üzr istəyirəm Nübar, məktəbdən xüsusən də rayon yerlərində yəni erkən siniflərdən çıxarırlar ki, qız oxumaz və s. və ilaxır. Amma bu düzgün deyil. Amma mən bir şey qeyd edim ki, könül son 5-10 illiyə baxanda rayondan Bakıya paytaxta oxumağa gələn uşaqların yığdıqları, topladıqları bal daha hətta yüksəkdir və bu çox sevindirici bir haldır. Demək ki, insanlar mən çox yox, hardasa bir 15-20 gün öncə bir insanla həmsöhbət oldum və rayonda yaşayan bir insan idi. O qeyd etdi ki, mən çox əziyyət çəkmişəm könül. Çünki deyir, mən oxuya bilmədim. Müəyyən bir yəni şəraitimiz olmadı ki, imkanımız olmadı ki, mən təhsil ala bilim. Amma buna baxmayaraq mən deyir, dəridən qabıqdan çıxıram ki, məhz 4 övladı var. 4-ü də oxusun. 4-ünü də oxutdurur. Yəni bu bilirsən nə deməkdir? Bu çox möhtəşəm bir haldır. Bəli. Və bu özünün arzusunu övladlarına. Və qeyd edim ki, həmin adam, yəni bəy idi, kişi idi və bu xüsusilə bəli. Və bu xüsusilə düşünürəm ki, çox təqdirə layiq bir haldır. Düzdür.
Mən də elə düşünürəm, həqiqətən. Və mən bir məsələni də düşünürəm. Bəzən olur ki, insanlar, istər kişi, istər qadın fərq eləmir. Əgər özünün hər hansı bir arzusu olubsa, mütləq onu istəyir ki, o yerinə yetirə bilməyib, müəyyən səbəblərdən alınmayıb, amma istəyir ki, övladı heç nədən korluq çəkməsin. Bax, belə hallar da olur. Danışaq, deməli... İlk qadın, deməli... Kimyaçıdan və eyni zamanda ilk kinoaktrisa statusunu almış xanımdan söhbət Cəfər Cabbarlının Sevil filmində eyni adlı obrazını canlandıran İzzət Urucuvadan gedir. Və deməli, bu xanım həm də ilk kimyaçı xanım kimi tarixə düşüb, eyni zamanda ilk xanım neft mühəndisi də olub, söhbət bax bu xanımdan gedir. Görürsən də, yəni bütün dövrlərdə xanımlar aktiv olub. Azərbaycan xanımları hər zaman aktiv olub, hər zaman istəyiblər ki, bir töhfələrini versinlər ölkəyə. Mən bunu Bəli. Görürəm, tarixdən Ümumiyyətlə, Cəfər Cabbarlının Sevil tamaşasında oynamaq bilirsən də nə demək idi? Düzdür. Yəni, heç də hər kəs bunu eləyə bilməzdi. O dövrdə. Seçirdilər, bilirsən, o yana çevirirdilər, bu yana yüz ölçüb Ondan bir biçirdilər. Ondan başqa könül, o dövrdə qadının elə də hakimiyyətinin olmadığı bir dövrdə, qadın sözünün keçmədiyi bir dövrdə. Azadlıq bir o qədər verilməmişdi qadınlara. Bəli. Tamamilə doğrudur. İndi bizə asan gəlir o, amma o dönəmlərdə əslində bu çox çətin idi. İlk qadın təyyarəçidən də danışaq. O təkcə Azərbaycanın deyil, Nübar, eyni zamanda Şərqin ilk qadın təyyarəçisi idi. Söhbət Leyla Məmmədbəyovadan gedir. O, deməli, müharibə başlayarkən söhbət, deməli, 2-ci dünya müharibəsindən gedir. Mayor rütbəsinə qədər yüksəlib. Və amma buna baxmayaraq, 4 uşağın anası müharibəyə onu göndərmədilər. Çünki övladları var idi, çünki o qadın idi. Amma onu da deyim ki, o, deməli, adını elə ilk təyyarəçi xanım kimi tarixə yazdıra bildi. Bax, bu da var. Bəli. Haradasa bilirsən kişi peşəsi də deyib də Bəli. Göndərmədilər. Nəzərə alsaq ki, onun 4 övladı da var idi buna görə. Mən qeyd edim ki, bax, ötən ilin xəbəri idi. Çox, yəni, mənə görə diqqətli bir xəbər idi. Türkiyədə bir xanım pilot, söhbət elə bax təyyarəçidən düşmüşkən, mən də qeyd edim ki, xanım pilot ilk tarixdə, Türkiyə tarixində ilk xanım pilot idi ki, o okeanı. 12-13 saat idarə eləyib Amerikaya uçan ilk qadın pilot idi. Yəni, düşün. Sən təsəvvür elə də nə qədər, neçə yüz insanı havaya qaldırır, okeanın üstündən həm özü saxlanmaq çatır. Yəni, qadın bunu da bacara bilir. Təbii ki. Təbii ki, qadın böyük qüvvədir. Bunu elə belə deməyiblər və bunu hər zaman kişilər də deyirlər ki, qadın böyük qüvvədir. Mən razıyam, istənilən mənada qadın böyük qüvvədir. Elə ilk qadın redaktordan danışaq Bəli. Ki, o da 1911-ci ildə çap olunan ilk qadın jurnalı. Işığın təsisçisi dövrün marifpərvər ziyalısı Xədicə Əlibəyova idi. Bəli. Azərbaycan tarixinə elə ilk deməli, xanım redaktor kimi düşüb bax, bu xanım. Haradasa bizim sayəmizə yaxındır, tamamilə doğrudur. Onu da deyək ki, jurnalistikada da xanımlar çox inkişaf edib. Mən hətta deyərdim ki, xanımlarımız daha aktivdirlər. Mən belə düşünürəm. Bu nəyin göstəricisidir? Bu onu göstərir ki, qadınlar çox mübarizdirlər və hər işi də bu zərif çiyinlərinin üstündə daşımağı bacarırlar. Bunu nümayiş etdirmək istəyirlər və çox da gözəl alınır. Nümayiş etdirirlər. Bəli, razıyam. Və ilk balerinadan danışaq. Bəli, ilk xanım balerinadan danışaq. Azərbaycanın balet sahəsində ilk qaranquş olan Qəmər Almazzadə. Söhbət bax bu xanımdan gedir və uzun müddət baletə deməli gedib o şəxs atasına deməli idmanla məşğul olduğunu deyərək aldadırmış. Lakin çox sonralar atası əsl həqiqəti bilir və öyrənir ki, deməli qızı bu seçimlə yaşayır. Yəni o balerinalığı seçir və teatra gedib tamaşaçılar arasında qızının ifasını izləyirmiş hətta. Təbii ki, əgər uşağın buna marağı varsa, Niyə də yox? Təbii Görsən ki. Də nə qədər onun sevgisi olub ki, balerina olmağa. Buna görə hətta atasına yalan da danışır. Danışır. Də o nə qədər onun qəlbində bilirsən, ağırda olub ki, valideyni aldatmasın. Amma istənilən halda o da bir ilkə imza atmış olub və bax, bu sahədə də öz töhfələr verir. Könül, bax, qadınlardan danışırıq. Qeyd edim ki, yeni bir xəbər var. Bəli.
30 yaşlı Gan Nerton sosial mediada fenomendir. Bu da xanımdır. Xanım Norveçdə yanğın söndürən çalışır. Nə gözəl. Aha. Və o Instagramda məşhurlaşıb, qeyd edilir ki, gözəlliyi və fitness tövsiyələri ilə seçilir. Seçilir. Yəni baxmayaraq ki, yanğın söndürəndir. Burada görüntüləri var, amma mən təqdim edə bilmirəm təəssüf ki. Çox gözəl xanımdır. Baxmayaraq ki, o gözəlliklə o yanğın söndürən çalışır. Həm də yanğın söndürür və təsəvvürlə o nə qədər canlar xilas edir. Tamamilə doğrudur və qorxmur. Deyir, odda yanmaz, suda batmazdır. Bizdə də belə xanımlar var, istənilən sahədə var, olub və olacaqdır. Razıyam. Və ilk xanım nazirdən danışaq. İlk qadın nazirimiz deməli, xarici işlər naziri olan Tahirovadan gedir söhbət və o həm də neft sənayesi üzrə, deməli, ali təhsil alan ilk Azərbaycanlı qadın mütəxəssis idi. 1940-cı ildə isə Azərbaycan Neft Elmi Təhqiqat İnstitutuna direktor təyin olunub və bu da çox, əslində o bir neçə dəfə deputat da seçilib. Deməli, 3-cü, 5-ci, 7-ci çağırışların deputatı, deputat olaraq elə seçilib və bu nə deməkdir? Yəni, qadın böyük vəzifələri də, yəni, ən yüksəkdə durmağı da bacarır və çox layiqincə gəlir öhdəsindən. Yəni, nazir də ola bilər. Bəli. Düzdür, hal-hazırda bizdə nazir yoxdur, amma digər deməli vəzifələri icra edən kifayət qədər xanımlarımız var. İstər Milli Məclis olsun, istər icra hakimiyyətləri olsun, istərsə də digər icra orqanları olsun. Bəli. Bundan əlavə azərbaycanlı qadın Tatarstanda nazir təyin olunub. Bəli, bax, bizim xanımdır, amma Tatarstanda təyin olunub. Aha. Və İradə Əyyubovadan gedir söhbət. Deməli, bu barədə əmri, bax, bu xanımdan gedir söhbət. Tatarstan prezidenti Rüstəm Minixanov verib, sərəncam imzalayıb ki, məhz o seçilsin nazir və mədəniyyət naziri kimi çalışacaq. O, deməli, bu vəzifədə Ayrat Sibagatdulini əvəz eləyir ki, hansı ki, hal-hazırda, deməli, təqaüddədir. Bax, bu da bizim xanımların təkcə Azərbaycanda deyil, eyni zamanda ölkəmizin hüdudlarını aşaraq uğur qazanmasını xəbər verir. Danışdıq xanımlardan. Bəli. Qeyd edək ki, İradə Əyyubova Bakıda anadan olub, könül artıq dedi. Belə bir hal ilk dəfə deyil ki, ümumiyyətlə yaşanır. Dünyada uğur qazanmış həmyerlilərimiz çoxdur. Bəli, tamamilə doğrudur. Elə götürək, məsələn, Azərbaycanlı aktivist, əslən Lənkərandan olan Aytəkin Əliyevanı söhbət bax bu şəxsdən gedir. Bu xanım özün bilirsən ki, deməli, Lənkəranda müəllimə kimi çalışıb, amma buna baxmayaraq heç vaxt orada yalnız qalmaq istəməyib. Hər zaman istəyib ki, elə Lənkərandan harasa çıxsın və ölkə hüdudunu daha doğrusu fəth eləsin. Bəli, fəth eləsin. Elə gedib Amerikaya çıxıb, Facebook şirkətində çalışır. Bəli. Bax, bu xanımı gördüm, mən xatırladım. Qaxda səhv etmirəmsə, tələbə, özü istəyirəm, müəllimə var idi. Aha. Və keçən ilə o xəbər çox yayılmışdı. Xanım, yəni, olduqca müasir bir həyat tərzi keçirir. Tatuları, pirsingləri. Qaxda. Bəli, bəli. Amma aha, Bakıdan gedib. Söhbət oradan ki, yəni şəhərdə böyüyən bir xanım gedib Qaxda, Ucqardağ kəndində müəllimlik edir. Və təyinatını oralıb və söyləyirdi ki, mən buranı da, buradakı uşaqları da, buradakı abuhavanı da çox sevirəm və kreativ şəkildə uşaqlara dərs keçirdi. Nə güzəl, o uşaqlar bilsən necə olacaq? Bəli, təbii ki, və onu necə sevirdilər, hətta kənd sakinləri necə ona qayğı, o filmlərdə olur sanki, kəndə müəllim gəlib, müəllim onu belə qoruyurlar. Bax, eyni ilə elədi. Və kənd sakinləri onu olduğu kimi, yəni, baxmayın, rayon kənd yerlərində biraz fərqli olur. Amma yanaşma fərqli olur, amma onun heç birini müəllimə yansıtmırdılar. Çox bəli, çox möhtəşəm o xanım, yəqin ki, hələ də adını çox təəssüf ki, xatırlaya bilmirəm. Axı, müəllim də müəllim onların övladlarını öyrədəcək. Müəllim bir növ tərbiyəçidir. Elə ilk növbədə tərbiyə mən düşünürəm ki, məktəbdən başlayır. Cəmiyyətdə, gələcəkdə, deməli, əgər uşağı, övladı necə görmək istəyirsinizsə, elə həmin, deməli,
Məktəblər bu cür əslində müəllimlər bilirlər ki, daha yaxşı, həm də uşaqların xüsusiyyətlərini də bilirlər axı, Nübar. Bəli. Və hər uşağa onun deməli xarakterinə uyğun davranırlar, ona həmin o xarakterinə uyğun da dərsləyə keçirlər və eyni zamanda elə də tərbiyə verir. Qeyd edim, artıq adını yəni tapdım. Söhbət kimdən gedir? Söhbət 23 yaşlı müəllimə Turanə Hüseynovadan gedir. Hətta 23 yaşı var. Ləkit kəndində. Hətta 23 yaşı var, çox gənc bir xanımdır, amma eyni zamanda öz ömrünü həsr edib uşaqlara. Bəli. Gör, nə qədər uşaq sevərdi. İşini sevir, yəni qadın olaraq vəzifəsini anlayır ki, o müəllimədir və işini sevdiyindən, sevdiyinə görə işini davam etdirməlidir. Halbuki mən düşünürdüm ki, sən onu belə qeyd etdin ki, tatu falan. Bəli, mən bəli. Düşünürdüm ki, mən onu daha çox başqa sahədə görərdim, nəyə bəli. Müəllimə kimi. Yəni, amma bu görür, onun işinə təbii ki, yansımır. Yansımır, təlbəttə. Təsir etmir. Bəli, bax belə. Və qeyd etdiyi artıq öz sözünü demiş, işində uğurlu olmuş qadınlardan elə könül xəbəri hazırlamışdı və biz də mən də xəbəri sizə çatdırdım. Təbii ki, xəbərlər davam edir. Bir neçə saniyə sonra yeni xəbərlə qarşınızda olacağıq. Könül, elə sənə də uğurlu qadın olmağı arz edirəm. Təşəkkür edirəm. Bütün qadınlarımız həmişə zirvədə olsunlar. Bəli. Könül idi və bir neçə saniyə sonra yenidən qarşınızdayıq.